Əmir Hüseynov Ağdam, Füzuli və Xocavənd rayonlarında, İlçin Yusubov isə Xankəndi şəhərində Ağdara və Xocalı rayonunda Azərbaycan prezidentinin xüsusi nümayəndəsi təyin edilib. Bir qrup qadın Azərbaycanın ictimai həyatında səmərəli fəaliyyətlərinə görə tərəqqi medalı ilə təltif edilib. Prezident İlham Əliyev bununla bağlı sərəncamlar imzalayıb. Prezident İlham Əliyev elektrik mühərrikli nəqliyyat vasitələrindən istifadənin təşviq edilməsi haqqında da sərəncam imzalayıb. Dövlət başçısının fərmanı ilə qeyri hökumət təşkilatlarının illik maliyyə hesablarının forması, məzmunu və təqdim edilməsi qaydasının hazırlanmasında Maliyyə Nazirliyi ilə yanaşı Ədliyyə Nazirliyi də iştirak edəcək. Digər sənədlər Prezidentin Təhlükəsizlik Xidmətinin rəsmi embleminin təsviri və əsasnaməsi təsdiq edilib.